Hər vaxtın xeyir olsun, dəyərli izləyicilər, əziz tamaşaçılar, hər zaman olduğu kimi həkimlər biz verilişi bir-birinə maraqlı, maarifləndirici mövzuları təqdim etməkdə fəaliyyətini davam etdirməkdədir və təbii ki, bu gün də çox aktual və olduqca əhəmiyyətli bir mövzunu müzakirə edəcəyik və istərdim ki, müsahibimizi sizə təqdim edim. Müsahibimiz İlahi xanım Dəmirbəydir. O bizə bu gün bu cür yaranan psixoloji faktorların yaranma səbəbləri və bu yöndə maarifləndirici işlərin əhəmiyyətindən danışacaq. İlahi xanım, xoş gördük sizi və əminəm ki, bizim izləyiciləri maraqlandıran bu gün suallara cavablandıracaq. Xoş gördük Zamin bəy, təşəkkür edirəm gəldiyiniz üçün. Minnətdaram bu cür gözəl layihələr keçirdiyiniz üçün, insanları maarifləndirdiyiniz üçün. Bəli, bugün son dövrlərdə sosial şəbəkələrdə, həmçinin ictimai nəqliyyatda bizim gördüyümüz, müşahidə etdiyimiz aqressiyanın səbəbləri və bunun yaranması yəni bizi çox maraqlandırır, həmçinin insanları, həmçinin psixoloq olaraq bizləri maraqlandırır. Nədir bunun səbəbi, nədir bunun kökündə dayanan səbəblər, bunları araşdıracaq. Əvvəlcə qeyd etmək istərdim ki, aqressiya nədir? Aqressiya sözü Yunan sözündən götürülmüşdür, agride sözündən gəlir və bunun da mənası atakda olmaq, yəni dalaşmaq deməkdir. Təbii ki, insanlar aqressiv olduqca bir-birlərini şəxsiyyət kimi görmürlər, formalaşmış şəxsiyyət kimi qəbul etmirlər və digərinə toplanmış içində dəfələrlə, zamanla yığılmış aqressiyasını həmin insana qarşı bildirirlər. Gəlirik səbəblərinə. Səbəbləri nədir? Bir neçə faktorlar ola bilər, bir neçə nüanslar ola bilər. Biz bu aqressiyanı həm uşaqlarda, həm yeniyetmələrdə, həm gənclərdə çox təəssüflər olsun ki, yaşlı nəsil nümayəndələrində də görürük. Mən istərdim bunu sıralama ilə gedim, bunun səbəbləri nədir? Bugün biz nəinki sosial şəbəkələrdə və ictimai nəqliyyatda, təbii ki, onlara qayıdacağıq. Biz eyni zamanda məktəblərdə, hətta bağçalarda belə uşaqların bir-biri ilə aqressiv davranışları nümayişi oluruq. Bunun ilkin səbəbi valideynlər və düzgün olmayan valideyn-uşaq münasibətləridir ki, valideynlər özlərinin problemini, özlərinin yaşadığı problemi uşaqların üzərinə tökərək, yəni onları necə deyirlər, onları öz problemlərinə şərik çıxararaq, onları öz problemlərində mən deyərdim, hətta günahkar bilərək onları cəzalandırırlar və cəzalanmış uşaq da artıq aqressiv şəkildə sabahı gün bağçada və yaxud da məktəbdə aqressiv çıxışlarda bulunur və bu belə-belə getdikcə artıq uşağın yaş dövrü keçir, yeniyetməlik dövrünə gəlir və ailələr daha çox, məsəl üçün, avtoriter rejimdə olurlar, baskıcı, sıxıcı, mükəmməlçi ailələrdə uşaqlara söz haqqı verilmir, onlara danışıq haqqı verilmir, onlara şəxsiyyət kimi formalaşdırılmır və bu yüzdən də onların hansısa bir istəkləri, demək istədiyi sözlər dolur-dolur işlərində sanki bir şar kimi qalır və onlar öz sözlərini artıq sosial şəbəkələrdə deməyə başlayırlar. Lazım oldu olmadı insanları qınaq obyektinə çevirmək, lazım oldu olmadı nalayiq sözlər işlətmək və məsələn biz şahid oluruq ki, adi bir müğənni və yaxud da hansısa bir video paylaşılıb və gənclər o video haqqında, o insan haqqında elə sözlər deyirlər. Yəni bu əslində görünən yəni bu figuranın özüdür. Bu problemin figurasının özüdür. Bunun fonu isə dediyim kimi ailədə yaranan problemlərdir. Ailədə valideynlərin yeniyetmələrlə, uşaqlarla onları dinləməməkdir. Onları yenə qeyd edirəm, şəxsiyyət kimi qəbul etməməkləridir ki, onlar da öz sözlərini artıq sosial şəbəkədə bildirirlər. Valideyn olaraq biz daha təcrübəli ola bilərik. Yaşımız artıq olduqca biz daha təcrübəli ola bilərik. Lakin biz özümüzü heç kəsin ağlı hesab edə bilmərik. Yəni, əgər bizim hansısa, necə deyərlər, arzularımız, istəklərimiz varsa,
Biz bilməliyik ki, bizim qarşımızdakı insanın da uşaq beyni olsa, yeniyetmə beyni olsa, onun öz fikirləri, öz duyğuları, öz istəkləri var. Biz hər zaman deyirik valideynlərə, abituriyentlərin valideynlərinə, uşaqlarınızı dinləyin. Görün, onlar hansı sahədə yəni daha irəliləmək istəyirlər, onların düşüncələrinə hörmət edin. Axı, bu sizin özünüzün necə deyərlər, böyütdüyünüz evladdır. Siz onu şəxsiyyət kimi formalaşdırmalısınız ki, o da cəmiyyətdə sayılıb seçilən şəxsiyyətlərdən biri olsun. Heç kəs məndən inciməsin, bir çox savadsız həkimlər, savadsız müəllimlər, savadsız yəni hətta psixoloqlar belə var ki, bu nədən irəli gəlir? Çünki insanlar öz istədikləri sahədə yox, kimlərinsə arzularının arxasıca gedirlər və bu da illərlə qalır, dolur və hətta işində belə aqressiyalara, agresiv çıxışlara, bir müddət sonra işindən bezginçiliyə gəlib çıxarır. İndi gəlirik biraz yaşlı nümayəndələrin aqressiv yəni çıxışlarına, aqressiyasına, bunlara səbəb nədir? Burada isə yaşlı nəsil nümayəndələri daha çox aqressiyalarını bildirirlər ictimai yerlərdə, ictimai nəqliyyatda. Biz dəfən-dəfən şahidi olmuşuq, yəni yaşlı nəsil nümayəndələri gənclərlə olan dava dalaşları, onları tənqid, hətta təhqir belə etmələri nəqliyyatda və bunu çox təəssüflər olsun ki, insanlar buna çox soyuqqanlıqla baxır, onları kompromisa gətirməkdənsə, onları sakitləşdirməkdənsə kənardan videoyu çəkib sonra sosial şəbəkələrdə qoyurlar. Yəni, bu tamam ayrı bir mövzudur ki, yəni bu heç birimiz gözəl qarşılamırıq təbii ki. O ki, qaldı həmin insanlar niyə görə gəncləri bu qədər qınıyır, gənclərə qarşı bu qədər niyə aqressivdir? Mən yenə gəlirəm bir insanın şəxsiyyət kimi formalaşmasına ki, o insanlar deməli ki, uşaqlıqdan, bax, bayaq sadaladığım uşaqlıq, gənclik, yeniyetməlik dövrlərində travmalar almış şəxslərdir ki, bu günləri yaşlı olsalar belə, bu günləri yəni yaşları artıq bir olgunluq yaşına çatsalar belə şəxsiyyət kimi formalaşmayıblar. Onlar evlərində sözlərini keçirə bilmirlər, onlar yaxınlarına belə deyək, ağalıq edə bilmirlər. Ona görə də gəlib hansısa bir xanıma, hansısa bir gənc oğlana ictimai nəqliyyatda nalayiq sözlər deyirlər. Ümumiyyətlə, istər sosial şəbəkədə, istər ictimai nəqliyyat vasitələrində İnsanların yaratdığı bu və buna bənzər problemlər edən şəxslər, belə deyək də, özlərinə bəraət qazandırırlar. Buna münasibətiniz necədir? Yəni, sanki haqlıdırlar. Bu, təbii ki, hər zaman köhnəliklə yeniliyin arasında mübarizə gedir. Bu, bir mənalı istər bizim babalarımızın dövründə olsun, istər Fatmansa nənəyindən bir babanın vaxtında olsun və yaxud da müasir bir dövrdə. Yəni, bu paradoksun yaranma səbəblərini necə şərh edərdiniz? Təbii ki, hər kəsi dinləsək, məsələn, iki dalaşan insanı ayrı-ayrı vaxtda dinləsək, hər biri subyektiv olaraq özü üçün haqlı səbəblər gətirəcək. Və hamısı özünü müdafiə mexanizmi olaraq müdafiə edəcəkdir müəyyən sözlərlə, müəyyən faktorlarla. Yəni, bu artıq şərt kimi bir haldır. Amma mən yenə deyirəm, əgər bu problem varsa, siz hansısa uşaqda, hansısa gəncdə, hansısa bir düzgün olmayan bir hərəkəti görmüşsünüzsə, əgər bunu özünüzə sığışdıra bilmirsinizsə, bir vətənpərvər olaraq, bir yaşlı olaraq, onu bir kənara çəkə bilərsiniz, başa sala bilərsiniz. Gördünüz ki, yəni gənc sizi dinləmir, ola bilsin, onda hansı problemləri var, mən sadaladım axı, gənclərin də, yeniyetmələrin də problemləri var. Deməli ki, yəni o insanın da, necə deyərlər, sizin kimi, sizin qədər olmasa da problemləri var, sizi dinləməyə bilər, sizi düzgün algılamaya bilər. Yəni, qeyd etmək istərdim ki, istər yaşlı olsun, istər cavan olsun, sadəcə bir-birimizə hörmət edək, bir-birimizə şəxsiyyət kimi qəbul edək, bir-birimizin seçimlərinə, bir-birimizin geyim formalarına, bir-birimizin, necə deyərlər, din, azadlıq, fikir, biz bir-birimizə hörmət etməliyik. Bəzən görürsən ki, tutaq ki, yaşlı insan ictimai nəqliyyata daxil olur və burada bir nəfər oturuqlu olur, yəni qalxmır. Və digər tərəf bir məsələ qaldırır ki, bildirir ki, belə deyək, mən də marşrutun ödənişini edirəm, mənim şəxsi kimdir. İmumi şəkildə yanaşsaq bu belə. Yəni, bu ödəniş həyata keçirir, niyə qalmalıdır? Amma milli mənəvi dəyərləri nəzərə alsaq, dədə-babadan bizim böyüklərə hörmətimizi nəzərə alsaq, təbii ki, bax, bu məsələyə münasibətiniz necədir? Yəni, gənc qalmaq istəmir,
Yaşlı artıq dözə bilmir və artıq o sizin qeyd etdiyiniz kimi bu aqressiyanı başlayır o gəncin üzərinə artıq yönləndirməyə. Yəni bax bu proseslərlə münasibət. Bunu da yəni eyni qaydada əgər sizin yəni çox doğru qeyd etdiniz ki, yəni subyektiv olaraq hər ikisi haqlıdır. Yəni hər ikisi ödəniş edib, hər ikisi oturmağa, belə deyək də, nəqliyyat vasitəsində oturaq halda getməyə haqqı var. Yəni haqqı çatır, hüquq cəhətdən haqqı çatır. Amma gəlirik dəyərlərə, dəyərlər sisteminə, mənəvi dəyərlərə. Əgər bir insan həddən artıq yaşlıdırsa, əgər bir insan oturmağa, durmağa çətinlik çəkirsə, gənclər biraz necə deyirlər, düşüncəli olmalıdırlar. Gənclər biraz necə deyirlər, hörmət bəsləməlidirlər. Yəni ən azından kömək etməlidirlər, yer verməlidirlər. Yəni bu düzgündür. Yox, əgər hansısa bir gənc bunu etmirsə, artıq burada yəni özünü mən konsepsiyasını daha artıq bildirirsə və bunu etmirsə, yəni açıq bir şəkildə yaşlı nəsil nümayəndələr də bunu həddindən artıq bu cür dava dalaşlara çevirməməlidirlər. Elə çalışın həmin insanın o vicdan hissinə toxuna bilərsiniz ki, yəni sadə bir sözlə, sadə bir bayaq dediyim kimi bir məsləhətlə məsələn sən dura da bilərdin, mənə yer verə bilərdin, amma mən istəmirəm, sən əyləş, çünki sən yorulursan, yəni işləyirsən. Yəni bu kimi, məsələn, başqa sözlərlə deyə bilərik. Yəni mənəvi utandırıcı. Mənəvi olaraq bir içində vicdan hissini oyada bilər. Yəni bu kimi davranış ola bilər ki, yəni o insan necə o gənc artıq etdiyinin doğrudan da səhv olduğunu düşünə bilər. Ümumilikdə bu və digər şəkildə, yəni psixoloji maarifləndirmə və eyni zamanda istər sosial şəbəkədə, istər ictimai nəqliyyat və digər yerlərdə təbii ki, biz bunu, bəzən biz toy mərasimlərində də bu aqressiya hallarına rast gəlir. Məyən mənim mahnımı çalınmayıb, başqasının mahnısı çalınır. Və yaxud da niyə musiqini mən bunu demişdim, o onu əvəzləməlidir. Məhz mən oynayıram, niyə o oynayır? Və kifayət qədər biz bunu cəmiyyətimizdə və ictimai həyatımızda buna rast gəlinirik, yəni aqressiya halları. Mağazaya girir, marketə biri gəlib səndən qabağa keçmək istəyir. Və yaxud özəl klinikaya, və yaxud dövlət müəssisəsinə gedirik klinikaya, niyə məndən qabağa keçir, mən ondan qabaqda olmalıydım. Və yaxud yaşlı xanım qalıb, gənc özünü qabağa verir. Yəni biz, yenə deyirəm, bu aqressiya hallarına kifayət qədər rast gəlinirik və təkcə ictimai nəqliyyatda deyil, elə həyatımızın bir çox sahələrində biz bunun şahidi oluruq. Ümumilikdə bu kimi məsələlərdə psixoloji maarifləndirmə və ictimai qınağın nə kimi rol ola bilər? İctimai qınaq heç bir zaman necə deyirlər, düzgün bir şəkildə yön göstərməyəcəkdir. Əslində, siz özünüz də bilirsiniz ki, qınaq olunan obyekt daha da özünü müdafiə üçün belə deyək də, tikanlarını çıxaracaq və özünü müdafiə üçün özünü subyektiv fikirlərini irəli sürəcəkdir və daha da aqressiv ola bilər. Bunu maarifləndirmək ola bilər. Biz daim zaten bunun üzərində çalışırıq, maarifləndiririk, seminarlar keçiririk, yəni çoxlu yəni tədbirlər keçiririk və insanları, ən azından gəncləri bu kimi davranışlardan çəkindirməyə çalışırıq. Amma gəlirik, mən sonda istərdim vurğulayım ki, bunun əsas səbəbi nələrdir? Mən hər zaman bunu deyirəm. İnsanlar birinci faktor olaraq, artıq dəfələrlə qeyd etdim ki, bir-birinizə şəxsiyyət kimi baxın, formalaşmış şəxsiyyət kimi bir-birinizə baxın və hörmət edin. Amma daxilinizdən gələn bu aqressiyanın səbəbləri isə biraz araşdırmacı olun, biraz öyrənin. Mən hər zaman Abraham Maslow'un piramidasını gətirirəm. Burada insanları bir şəxsiyyət kimi, bir statuslu bir şəxsiyyət kimi formalaşmasına səbəblər var ki, bunlar məsələn aşağı təməl olaraq təməl ehtiyaclarımızdır. Bunlar da məsələn su, qida, yatmaq, cinsi münasibət kimi təməl ehtiyaclardır ki, insanlar bunu ödəməyəndə, insanlar bu kimi problemlər yaşayanda özlərini daha sonraki pillə olaraq təhlükəsizlik pilləsidir ki, özlərini təhlükəli yerlərdə hiss edirlər, özünü təhlükəsiz hiss etmirlər. Yəni artıq aqressiya yaranır, boğulmuş hisslər yaranır içlərində. Daha sonra isə digər
yəni mərtəbədə sevgi gəlir, ailə bağları gəlir ki, yəni bunlar alt mərtəbələr qırıldıqca, alt mərtəbələrdə problemlər olduqca sevgidə də problem olur, münasibətdə də problem olur. Daha sonrakı mərhələlərdə artıq dəyərlərdir, artıq əlaqələrdir, qohumlardır və burada da artıq qırılmalar baş verir. İnsanlar bir-biri ilə o dəyərlər sistemini qırır, artıq uzaqlaşır və sonda gəlir status. Necə ola bilər ki, bu 4 mərhələni, zəncirini qırmış, bu 4 mərhələni düzgün şəkildə, yəni balansını qorumayan bir insan necə ola bilər statusunu qoruyub saxlasın? Status təkcə o deyil ki, sən hansısa bir vəzifədə olmalısan, sən hansısa bir vəzifə sahib olmalısan. Yox, ana statusu, ata statusu, tələbə statusu, nə bilim, gənc statusu, yaşlı statusu. Yəni status sadəcə odur ki, sən formalaşmış şəxsiyyətsən. Və məsləhət görərdim ki, bu dediyim punktlar, bu dediyim yəni mərtəbələrə diqqət edin həyatınızda, bunları necə deyirlər, ön planda olsun, bunlar arxa plana atmayın, bunları necə deyirlər, tam olaraq yerinə yetirməyi həm tövsiyə edərdim, həm də rica edərdim ki, insanlarla münasibətdə korlanmayaq, münasibətlərimizi korlanmayaq. Aydın doktora təşəkkür edirik ki, təbii ki, bizimlə bu qədər ictimai əhəmiyyətli bir müzakirəni etdik və düşünürəm ki, bizim bugünkü müzakirəmizdən bizi izləyən insanlar da yararlanacaqlar və öz həyatlarında sizin dediyiniz kimi praktik olaraq həyata keçirəcəklər. Nəticədə də inşallah özləri faydalanacaq. Bəli, dəyərli izləyicilər, əziz tamaşaçılar, beləcə həkimlə biz verilişinin bir sonluğuna yetişdik və bugün təbii ki, psixoloji maarifləndirmənin vacibliyinə diqqət çəkdik. O məqama diqqət çəkdik ki, biz təkcə sosial şəbəkədə deyil, eyni zamanda ictimai nəqliyyat vasitəsində, elə ailənin özündə də münasibətlərimizə fikir verməliyik. Hər kəsə bizim dəyərli psixoloqumuzun dediyi kimi, İlahi xanımın dediyi kimi, fərd olaraq, şəxsiyyət olaraq yanaşmalıyıq. Və hər kəsi özünün anladığı formada anlamalıyıq və hər birimiz bir-birimizə hörmətli yanaşmalıyıq. Və belə olan halda təbii ki, bütün münasibətlər balanslı şəkildə özünü təsdiq edəcəkdir və nəticədə münasibətlərimiz daha yaxşı şəkildə inkişaf edəcəkdir. Növbəti həkimlə biz müsahibimizlə görüşənədək deyirik. Sağlıqla, salamatlıqla qalın.